Bir günlük savaşda itkilərimiz böyük oldu. 200 nəfərə yaxın deməli şəhidimiz var. 500 nəfərdən artıq yaralımız var. Yəni yalnız bircə günlük savaşda bu baş verib. Həm də bizdən çox-çox zəif olan, kiçik, texnoloji baxımından geridə qalmış, heç bir müasir silahları olmayan bir deməli təqribən 10 min nəfərlik bir silahlı qruplaşmaya qarşı əməliyyatda bircə günün ərzində biz bu qədər itki vermişik böyük itkilərdir. Mən bu barədə də öz fikrimi savaş günlərində bildirmişəm. Azərbaycan hakimiyyətindən tələb edirdik ki, şəhidlər haqqında müfəssəl, dəqiq məlumatlar verilsin. Çox təəssüf ki, o məlumatların verilməsi də bir həftə ləngidildi. Elə həm də ona görə ki, say çox idi. Görünür ki, Azərbaycan hakimiyyəti də bilirdi ki, bircə günün ərzində bu qədər şəhidin verilməsi xalqı narahat eləyəcək. Ona görə də uzatdılar prosesi, bir həftədən artıq vaxt keçdi, emosiyalar sakitləşsin deyə və nəhayət bir həftədən sonra siyahlar elan olundu. Deməli, son siyahlarda 192 şəhidimizdən söhbət gedir. Allah onlara rəhmət eləsin. Yaxınlarına, ailə üzvlərinə, doğmalarına bir daha səbir diləyirəm. Çox ağır itkidir əlbəttə ki, onların acısını heç kim onlar qədər hiss eləyə bilməz. Yeganə təsəlli odur ki, deməli, o şəhidlərin canı bahasına bir, belə deyək, qara yara kimi Azərbaycanın bətnində formalaşmış həmin bu separatizm, etnik separatizm kəsilib götürülür. Yalnız bu təsəlli ola bilər həmin bizim bu ürəyi dağlı ailələrə. Ağır bir hadisədir. Nəyə görə bu qədər çox itki verdik? Əlbəttə ki, hərbi ekspertlər daha yaxşı. Yəqin ki, bunu təhlil eləyəcəklər. Amma mən də bu barədə müəyyən bir fikirlərə malikəm. Mən hesab eləyirəm ki, əlbəttə siz düzgün qoyursunuz sualı. Ordudakı korrupsiya ilə bu itkilərin çoxluğu arasında birbaşa əlaqə var. Heç şübhəsiz var. Bilirsiniz, biz ordumuzu çox istəyirik. Ordu, əsgər, zabit bizim övladımızdır, millətin övladıdır. Bu məsələni siyasətə qoşmaq lazım deyil. Biz 2-ci Qarabağ savaşında da, bu bir günlük savaş zamanı da əsgərimizə, zabitimizə tam arxa olmağa çalışdıq. Hər zaman da onun arxasında olacaq. Amma ordunun, əsgərin, zabitin arxasında olmaq ordudakı negativ halları örtbasdır eləmək deyil. Əksinə, ordudakı bütün negativ hallar hamısı deyilməlidir ki, ordu daha güclü olsun, daha sağlam olsun. Və əgər ona biz özümüzün doğmamız kimi baxırıqsa, biz o doğmamızın böyük bir problemlə, xəstəliklə yaşamasını istəməli deyilik. Biz onun sağalmasını, daha sağlam, daha qüdrətli olmasını arzulamalıyıq. Ona görə də oradakı problemlər barədə də danışmaq lazımdır. Bəli, bizə nəyə görə bu qədər çox itki verdiyimizi ispatlayan bir neçə ipucu var. Bunlardan biri, məsələn, vaxtilə korpus komandirinin müavini olaraq xidmət göstərmiş, yəni 20 min nəfər əskər və zabitə rəhbərlik etmiş Babək Səmidlinin ölümündən əvvəl bir söhbətdə dediyi səs yazısı ola bilər. Bu bizim üçün bir belə deyək, yol xəritəsi olacaq ki, oradakı real vəziyyəti bilək. Yəni, hamımız oradan buradan eşidirik, nələrsə bilirik, yaxınlarımız, doğmalarımız var orada xidmət edən. Amma burada söhbət birbaşa Azərbaycanın savaşan əsas korpuslarından birinin komandir müavininin dilindən səslənir bu fikirlər. Nədir bu fikirlər? Həmin o Babək Səmidli deyirdi ki, savaş başlayanda bizim bütün korpusun 39%-nin zirehli gödəkçəsi yox imiş. İndi hansı zamandır? İndi hansı zamandır? Necə zirehli gödəkçəsi belə olmayan əskəri döyüşə buraxmaq olar? Təsəvvür edirsiniz bu nə deməkdir? Bu bir korpusda 8 min nəfərə qədər hərbçi deməkdir. Məsələn, ön xəttdə bircə korpusda 8 min nəfərə qədər zirehli gödəkçəsi olmayan əskəri buraxırsan döyüşə. Sonra nə deyirdi Babək Səmidli? Deyir ki, bizim rabitə ilə təhsilatımız 49% idi. 51%-in rabitəsi yox idi. GPS sadəcə olduğu yerin koordinatını komandirinə, yoldaşlarına çatdıracaq. Həmin o vasitə belə, o deyir ki, bir korpus üçün bundan bütün kiçik komandirlərin hamısında olmalı idi, yüzlərlə, bəlkə minlərlə, amma bir korpusda 7 ədəd idi. Biz öz koordinatlarımızı belə
digər komandirlərə, rəhbərliyə çatdıra bilmirdik ki, heç olmasa harada olduğumuzu biz çatdıraq. Bu qədər, yəni, orada çatışmazlıq var idi. Sonra nə deyir? Deyir ki, savaş başlandı və bizə T-55 tankları göndərdilər. İndi hansı zamandır? Nə T-55 tankı? Görürsünüz, nədən gedirdi söhbət? Çünki bunlar hamısı təzə xəbərlərdir. Bu köhnə vaxt deyil bu. 2020-ci ilin savaşında bunların hamısı baş verib. Babəş Səmidli deyir ki, bizim artilleriya toplarımız 15 kilometr vurur. D-30-u, D-44-dü, 30 kilometri yox, 15 kilometr vurur. Əks tərəfdə düşmən alıb Belarusdan, hansı ki Belarus onu bizə təklif eləmişdi. Biz almadıq, bəs o Rus Abaron Export'dan həmin o atqatı nəyin naminə alırdılar? O xaricə Londondakı offshore'lara o pullar, o atqatlar nəyin naminə alınırdı? Bəli, keyfiyyətsiz və yararsız silah almağa görə daha keyfiyyətli artilleriyanı erməni alıb 30 kilometr vurur. Bizə alıblar 15 kilometri vuran artilleriya sistemlərini və bunların hamısı itki deməkdir. Və korpus komandirinin rəhbəri dili ilə etiraf edir ki, əgər Türkiyədən zabitlər gəlməsəydi, bayraqdarlar gəlməsəydi, bizim daha dəhşətli itkilərimiz ola bilərdi. İndi mən düşünürəm ki, bax, bu bizim üçün bir ipucudur. Görünür ki, ötən 3 ilin ərzində çox şey dəyişməyib. Bəli, bizim ordumuzun indi xüsusi təyinatlı hissələri var və sayı artırılır, bu yaxşıdır. Onların hazırlığı yüksəkdir. Komando birlikləri yaradılır, bu yaxşıdır, yüksəkdir. Amma bütövrüşdə orduda o intizam, o təchizat varmı? Hamınızın əlaqəniz var ordu ilə. Mənim də müəyyən əlaqələrim var. Təəssüf ki, yoxdur. Yəni, Azərbaycan hakimiyyəti bu gün hələ də bütün diqqəti, qayğını yalnız xüsusi təyinatlı hissələrə göstərir. Bəli, komandolar olsun, deməli, xüsusi təyinatlar olsun, həlledici məqamda onlar əlbəttə ki, həlledici işləri görürlər. Allah onları qorusun, onlar Azərbaycanın milli sərvətidir. Amma bəs bu millətin, xüsusən də kasıb təbəqənin övladlarını ki, yığmışsınız ora, 18-19 yaşında, lazım olanda ki, hamını göndərirsən ora. Bəs onun nəyə görə hərbi hazırlıq olmasın? Nəyə görə onun zirehli gödəkçəsi olmasın? Nəyə görə onun müasir silahı olmasın? Nəyə görə onun yetərli hazırlığı olmasın? Bunların hamısı birbaşa əlbəttə ki, korrupsiya və intizamsızlıqla bağlıdır. Əgər Azərbaycan ordusunun bugün mühakimə olunan, bax bu hökumətin özünün məhkəmələrinin mühakimə elədiyi hal-hazırda Müdafiə Nazirliyinin bir idarə rəisinin 143 milyon manat mənimsəməsindən söhbət gedir. Necə ola bilər axı? Bir orduda, bir idarə rəisi 143 milyon manatı tək başına mənimsəyə bilər o. Yaxşı, 1 milyon manata qədər mənimsəmə olsa demək olar ki, bu adam vicdansızcasına götürüb vəzifəsindən su istifadə edib, heç kimdə bundan xəbər tutmuyor. Amma bir idarə rəisi 143 milyon manatı tək başına mənimsəyə bilməz. Zatən məhkəmədə də çıxır ortalığa ki, hamının faizi var imiş. Onun rəhbərlərinin, generallarının, baş qərargah rəisindən digər generallara qədər hamısı faiz alırmış həmin bu atqatdan. Bunun hamısı faktdır. Bunu artıq demək olmaz ki, kiminsə bu qaralamasıdır, dedikodusudur. Məhkəmədə bu iş gedir hal-hazırda. Bax, həmin o korrupsiyadır, həmin o atqatlardır. O bizim insanımızın, əskərimizin, zabitimizin həyatına başa gəlir. Oturduğun yerdə o pul gəlib çıxa bilməz ki. Deməli, həmin o yenə də səs yazısına mən istinad edirəm. Nəyə görə məhz ona istinad edirəm? Əvvəla indi çoxlu mənbələr var. Çünki bu birbaşa mənbədir. Korpus komandirinin müavini deyir ki, biz illərlə xahiş eləyirdik ki, bir də snayper ştatı verin. Vermədilər. Yaxşı, bu əməliyyatda hər zaman ən önəmli snayperlərdir. Biz illərlə xahiş elədik ki, bizə korpusa xüsusi təyinatlar üçün, dağıtıcı taburlar üçün ştat verin. Yox, dedilər ki, siz elə piyada olacaqsınız. Yaxşı, o dağlıq ərazilərdə, o sadəcə piyada qoşunlarına nəyə nail olmaq olar? Deməli ki, bunun hamısı insan səhvidir, idarə etmədəki səhvdir. Bunların hamısı olmasaydı, əgər bizim ordumuzun təchizatı yüksək səviyyədə olsaydı, əgər bizim ordumuzun hamısında hazırlıq yüksək səviyyədə olsaydı, təkcə o xüsusi təyinatlı birliklərdə yox, bizim ordumuzun hamısında yüksək səviyyəli müasir silahlar olsaydı, təkcə bir neçə hərbi hissədə yox, əlbəttə ki, bizim bu qədər itkilərimiz olmazdı. Və nəhayət, 2-ci Qarabağ savaşından əvvəl də mən dönə-dönə deyirdim ki, Azərbaycan peşəkar ordu sisteminə keçməlidir. Peşəkar ordu sisteminə. İndi də nə məlum oldu? Həmin o hazırlıqsız, dünənin
cəlb olunmuş, əskərliyə aparılmış 18-19 yaşlı uşaqlar, hətta tək övladlar, bir ailənin tək övladı, ağına bozuna baxmadan, seçim olmadan, hazırlıq əsas götürülmədən bu adamların hamısı ön cəbhəyə, savaşa birbaşa yollanmalı deyildilər. Peşəkarlar imkanı varsa, peşəkar ordu formalaşdırmaq imkanı varsa, nəyə görə həmin bu çağırışçılar o bircə günlük əməliyyata cəlb olunmalıydılar? Əgər o çağırışçılar cəlb olunmasaydı, hamısı peşəkar olsaydı və dediyim şərtlərdə təmin olunsaydı, o zaman əlbəttə ki, bizim ordumuzun itkisi bu qədər çox olmazdı. Bizim əslində 2-ci Qarabağ savaşında da müqayisədə götürəndə ki, bizim hərbi üstünlüklərlə bizim itkimiz yenə də çoxdur. Çünki biz hədəflərin çoxunu dəqiq silahlarla vurmuşuq. Həmin o bayraqdarlar, həmin o deməli müxtəlif PUA sistemləri, haroplar, bunlar hamısı bizim işimizi xeyli asanlaşdırıblar. Amma bu qədər texnoloji üstünlükdən sonra bizim bu qədər çox itki verməyimiz həm 2-ci Qarabağ savaşında, həm bu bir günlük savaşda bilavasitə idarə etməklə bağlıdır. Bilavasitə ordudakı korrupsiya ilə bağlıdır. Silah atqatı ilə bağlıdır. Oradakı vəsaitlərin mənimsənilməsi ilə bağlıdır. Və ordunun bütün hissələrində arzu olunan səviyyədə döyüş hazırlığının yaradılmaması, intizamın olmaması ilə bağlıdır. Ona görə də bunların hamısı növbəti mərhələdə düzəldilməlidir. Biz bunları danışmalıyıq ki, bunların hamısı xalqın tələbi kimi hakimiyyətin qarşısına qoyulmalıdır ki, Azərbaycan ordusundakı bütün bu neqativ hallar aradan qaldırılsın. Bir daha vurğulayıram ki, ordudakı neqativ halların tənqidi orada canı bahasına hərbi uğur qazanan bizim hərbçilərimizin, o cümlədən zabitlərimizin, bu dəfə də savaşda bizim yüksək rütbəli zabitlərimiz də şəhid oldular. Onların xidmətini kiçiltmir. Düzgün başa düşün bizi. Əksinə, biz hər şey eləyirik ki, sizi qoruya bilək. Az olsun bizim itkilərimiz. Əlbəttə ki, ordu belə bir institutdur ki, ona hər zaman ehtiyac ola bilər. Millətin istəyib istəməməyinə nasıl olmayaraq, istəmədiyin halda da savaşa cəlb oluna bilərsən. Ordu həmişə hazır olmalıdır və biz ordunu elə görmək istəyirik ki, elə peşəkar, elə hazırlıqlı, elə yüksək təchizatlı görmək istəyirik ki, ordumuzun itkiləri az olsun.